Medical Media təqdim edir. Ankara Koruq Xəstəxanaları həyatınızı gözəlləşdirir. Salam, hörmətli tamaşaçılar. Efirdə Çox Yaşa proqramıdır və bugün çox məşhur bir göz əməliyyatı olan, hər kəsin dilində olan eksimer lazer haqqında danışacağıq. Bu əməliyyatı demək olar ki, həyata keçənlər içində öndə gedənə adınız bu əməliyyatla məhz çox bağlıdır. Doktoru təqdim etmək istəyirəm sizə. Uzman cərrah-oftalmoloq Caspian International Klinikasında çalışan doktor Cahid Şahbazov. Xoş gəlmişsiniz. Hoş gördük. Çok şadım sizinlə görüşməyə, sizin izləyicilərinizlə görüşə gəlməyə səbirsizlənirdim. İlk verilişlərdən çox gözəl geri tepkilər aldım. İnsanlar çox bilmədikləri, çox ətraflı məlumatlar aldıqlarını bildirdilər. Minnətdaram ki, belə bir platform var və biz həkimlər geniş bir mövzu üzərində istədiyimiz bir şəkildə məlumatları çatdıra bilirik. Mənfi 9-a qədər biz eksimer lazer əməliyyatını icra edə bilirik. Eksimer əməliyyatından sonra bir gənc insan fəsad yaşamamalıdır, əsla. Əməliyyat çox qısa çəkdiyi üçün sevinərək gedir. Çünki nəticəni həmən hiss edir. Mənfi nömrə heç vaxt müsbətə dönüşmür. Bax, bu xalq arasında bilinən yanlış bir mövzudur. Mən tamamən inov xəstəyəm. Doktor, eksimer lazer deyəndə, yəni insanlar artıq bunu belə başa düşür ki, əgər biri eynək taxırsa, eksimer lazer əməliyyatı elətdirib, eynəkdən xilas olur. Evet. Belədir? Əslində qalsa, belə də uyğun xəstələrə, uyğun seçilmiş gözlərdə eksimer lazer əməliyyatını icra etmək olar. Bunun üçün müəyyən bir parametrlər var. Kimə olar, kimə olmaz, hansı yaşda olar, hansı yanaşı xəstəliklərdə olmaz. Əlbəttə ki, xəstəni ələ alaraqdan bunu icra edirik. Bəli, prinsip olaraq eksimer lazer əməliyyatları dediyimizdə eynəklərdən qurtulma əməliyyatları nəzərdə tutulur. Və bu əməliyyat üçün, belə deyək də, mənfi insanların dilində deyəcəm, mənfi göz, müsbət göz, bəli, mənfi nömrə, müsbət nömrə hansına olunur? Mənfiyə mi, müsbətə mi? Hər ikisində də etmək olur. Burada yenə də parametrlər çox önəmlidir. Mənfi 9-a qədər biz eksimer lazer əməliyyatını icra edə bilirik. Müsbət nömrələrdə aralıq o qədər də yüksək deyil, 3-4, bəzi professorlar, bəzi yayınlarda 5-ə qədər etdiyini bildirsə də, mən praktikada aslında 3-4-ü ancaq edirəm. Astigmatları da 6-ya qədər bugün üçün günümüzdə 5-6-ya qədər silə bilirik. Mən bildiyim qədərilə bu əməliyyata 76-cı ildən başlanılıb, 1976-cı ildən ilk dəfə bu əməliyyat həyata keçirilib. O vaxtdan bəri dəyişən və ümumiyyətlə bu əməliyyatın gedişatı haqda istərdim, ətrafı məlumat verəsiniz. Əslində qalsa xəstələr bu eksimer lazer əməliyyatı üçün müraciət edəndə, hələ öz övladları üçün bu əməliyyatı araşdıranda tərəddüdlə yanaşırlar. Mənim ilk cümləm, mənim müayinəmə gələn insanların, bəlkə də artıq bizi izləyən həkimlər də bu cümləni sloqan olaraq işlədəcəklər. Narahat olmayın, bu əməliyyatlar artıq yarım əsrdir icra olunur. Mənfisi, müsbəti hər tərəfli araşdırılıb, Amerikanın yeni dərəcədə etməyə ehtiyac yoxdur. Bu mənim giriş cümləmdir, eksimer haqqında danışanda. Çünki pasiyentlər lazerdir və s. deyəndə düşünür ki, bu əməliyyatı Cahit həkim onun oğlu üçün, qızı üçün bu dəqiqə bu otaqda icad etdi. Bu tərəddüdlərlə gəlinir. Oysa ki, eksimer əməliyyatları hər tərəfli geniş randomizi elmi araşdırmalarla artıq sübut olunub, hər tərəfli araşdırılıb. Sözsüz 70-ci illərdən bugünə gələn və bugünə qədər istifadə olunan texnologiyalar yoxdur. Bunlar bir təməll idi. Bu, refraktiv cərrahiyyənin, deyərdim ki, pionerləri idi. Keçmiş Sovetlər Birliyində də bunun pionerləri vardı. Amerikada da məşhur araşdırmacıları vardı. O günümüzdən bugünə hər tərəfli araşdırıldıqdan sonra əlimizdə xəstə dataları əmələ gəldi və bu datalara istinadən hansı xəstələrə bu əməliyyatı icra edə bilərik, hansılarını icra etməməliyik, bizi hansı fəsadlar gözləyir. Artıq günümüzdə bunlar, dediyim kimi, yarım əsrlik bir araşdırmanın nəticəsində tam şəffaf bir şəkildə önümüzdədir.
Mən istəyirəm ki, bu proqrama baxan hər bir insan, əgər əvvəl-axır ya gözü xarabdır, ya xarab olacaq, ya ətrafında kimsə gözü pis görən biri var, bu əməliyyat haqqında hər şeyi bilsin istəyirəm. Yəni, bir proqrama baxaraq, araşdırma aparmadan bu əməliyyat nədir, nə cür həyata keçirilir, buna olar mı, olmaz mı? İmumi bir arayış verək ki, kimlərə olar və kimlərə olmaz əvvəl? O zaman miopiya, hipermetropiya, astigmatizm nədir, ona bir giriş edək. Miopiya insanlar uzağa zəif görür, yaxın nisbətən daha yaxşı görürlər və eynəksiz bu şəkildə həyatlarını sürdürə bilirlər. Miop insanlar uşaqlıq çağından, məktəb illərindən bəri eynək taxmağa başlayırlar. Mənfi nömrə miopiya uzun göz deməkdir. Gözün önündən arxaya doğru bir aksial uzunluğu var. Normal insanda bu uzunluq önündən arxaya 23 mm-dir. Standart olaraq bilirik ki, hər 1 mm uzamaya mənfi 3 nömrə təqabül edir. Yəni, bir uşağın gözü mənfi 3-dirsə, kobud bir şəkildə onun gözü biraz 1 mm daha uzundur. Uşaq böyüdükcə mənfi nömrə də artır. Niyə? Çünki uşaq böyüyür və gözü də böyüyür. Miopiya gözün iri olmasıdır. Hipermetropiya bunun tam əksi. Gözün kiçik olmasıdır. Uşaq böyüdükcə bədəni böyüyür və gözdə böyüyür. Deməli, tərk münasib olaraq hipermetropiya da azalır. Astigmat isə mənfi ya da müsbət nömrənin buynuz qışada yayılımının qeyri-müntəzəm olması deməkdir. Misal üçün, bir insan mənfi 3, üstündə mənfi 1 astigmatdırsa, mənfi nömrəmizi, müsbət nömrəmizi ümumiyyətlə gözün 90% qırıcılıq gücünü təyin edən buynuz qışadır. Yəni, mənfi 3, üstündə mənfi 1, o deməkdir ki, buynuz qışanın bəzi yerləri 3-dür, bəzi yerləri mənfi 4-dür. Qeyri-müntəzəm, nahamar bir şəkildə mənfi nömrə buynuz qışa üzərində yayılıb. Astigmat insanlar nə uzaqda, nə yaxında fokusu görmür. A inkar kəlməsidir. Stigma, nöqtənin olmaması, fokusun, nöqtənin, çizginin yaranmaması deməkdir. İnkar kəlməsi, nə öndə, nə arxada astigmat yoxdur. Astigmat 3 aşağı, 5 yuxarı ömür boyu dəyişməz. Əgər burada digər ektaziya, xəstəlik növü yoxdursa. Bizim insanlar astigmat kəlməsindən qorxur və sevmir. Əslində, buna bizim içimizdə olan bir genetik bir yatqınlıq var. Bu kəlməni sevməməyimiz, bu Yunan kəlməsidir. Bir miqdar bizim mərfum, bəlkə də qonşularımıza bənziyən bir kəlmə olduğu üçün genetik olaraq insanlar astigmat eşidəndə artıq tükləri ürpəşir. Sanki bir pis bir şey demişikmiş kimi, sanki bir xəstəlik adı çəkilmiş kimi, bu artıq bizdə, ancaq bizdə belə bir şey var. Astigmat varmı, doktor? Sanki önəmli bir şeydir. Astigmat eynəyində bir növüdür, mənfinin, müsbətin bir nömrüdür. Astigmat resepti yazılanda bu eynəyə düzələn usta üçün bir məlumatdır. Hər nə isə, mövzudan kənar getməyək, mənfi və müsbət nömrə buynuz qışa üzərində təyin olunur. Misal üçün, biz deyirik ki, sənin gözün mənfi 3-dür. Halbuki buynuz qışanın dəyərləri 40-lı dəyərlərlə ölçülür. 43, 44. Biz eqzimir əməliyyatı zamanı bu buynuz qışanın o 40-lı dəyərlərini, dedim, axı, buynuz qışanın 90% qırıcılığı buynuz qışadandır. Əgər gözümüzün tamamən qırıcılıq gücü 60 dioptridirsə, bunun 40 və üzərisi buynuz qışada təyin olunur. Biz mənfi nömrələri silmək üçün nə etməliyik? Buynuz qışanı buxarlaşdırmalıyıq. Buynuz qışanı yontub, daha xamar, daha düzgün və bizim gözümüzə uyğun dəyərlərə gətirməliyik. Misal üçün, bir mənfi 3 nömrəli bir insan var, buynuz qışası 40-dır, kobud bir şəkildə deyim. Biz əməliyyat, eqzimir lazer əməliyyatı sonrası bunun buynuz qışasını 47-47 yarıma gətiririk. Biz buynuz qışanı silirik. Eqzimir əməliyyatı nə edir? Bizim gözün ön təbəqəsi olan, baxın, mənim gözüm mavidir, sizin gözünüz mavidir. Buynuz bizim maketimizin gözü qəhvəyi rənglədir. Bizim mavi və qəhvəyi rəngli gözümüzün üstünü örtən şəffaf və damarsız, eynən saatın şüşəsi kimi bir təbəqə var, korneya, buynuz qışa təbəqəsi. Baxın, göz və rəngli isə gözün bəbəyi içərdədir. Bu, ön qoruyucu təbəqədir. Bu, ön qoruyucu buynuz qışa təbəqəsinin toplamda 5 qatı var. Biz eqzimir əməliyyatı zamanı üstdən bir şua göndəririk. Buynuz qışanın 3-cü qatına qədər yenirik. Yəni 4-cü və 5-ci qata gözün içinə bilavasitə yemirik. Gözün anatomik strukturunu bozmuruq, daxil olmuruq. Üstdən sadəcə buynuz qışanı buxarlaşdırırıq və daha müntəzəm və daha gözəl bir hala gətiririk. Gözün bütövlüyünü bozmadan icra etdiyimiz eqzimir lazer proseduru deyək. Əslində, bu gerçək bir əməliyyat da deyil. Buynuz qışanın qalınlığından danışdınız. Adətən bu əməliyyata hazırlaşan insanlara, gedən insanlara birinci onu müəyyən edirlər ki, buynuz qışanın qalınlığı nə qədərdir. Yəni,
Qanlıqdan asılı olaraq bu əməliyyatdan imtina etmək olarmı? Ümumiyyətlə, doktor deyə bilərmi ki, qalı nazikdir, etmirəm, mümkün deyil? Standart olaraq buynuz qışağının qalınlığı 500 və üzərində olmalıdır. 550-530 mikron bu buynuz qışağı üçün standart bir ölçüdür. Misal üçün, mənim buynuz qışağımın qalınlığı 476 mikrondur. Bu, qeyri-standart bir ölçüdür. Əslində, 400-ün, 500-ün altında 480, 490, 470-li insanda əməliyyat etmək olar, lakin onun nömrəsi buna uyğun olmalıdır. Əməliyyat sonrası rezidual stroma qalınlığı deyə bir qavram var. Biz buynuz qışağını aldıq, buxarlaşdırdıq. Geriyə qalan hissəsi 300 mikrondan daha az olmamalıdır. Hesablamalar da ona görə formülə edilir. Misal üçün, buynuz qışağında hər bir dioptriyə buxarlaşdırma 15 mikron olur. Yəni, müxtəlif formulalar var, köbut bir şəkildə bunu deyim. Biz hesablayırıq ki, biz maksimum nə qədər nömrə silə bilərik ki, qalan buynuz qışağının qalınlığı 300 mikronun altında olmasın. Bu formulaya görə bəzən 550 mikron olan insanın tam nömrəsini silə bilmirik, amma 500 mikron olan insanın tamamını silirik. Bu təzaddır, amma bunu sıradan bir insanın anlaması çətindir. Çünki eqzimir lazer əməliyyatlarını icra etmək yüksək peşəkarlıq tələb edir. Texniki olaraq bu əməliyyat asan bir əməliyyatdır. Sıradan bir insan, sizə bilə mən gətirsəm müayinə otağına, eqzimir əməliyyatını etməyi sizə bir aya öyrədərəm. Önəmli olan bu əməliyyatı icra etmək deyil. Önəmli olan xəstəliyin özünü bilmək, buynuz qışağının strukturunu bilmək, önümdə qoyduğum bu pentagram xəritəsini oxuya bilmək. Yəni, əsas bizim işimiz, uzman həkimi, mütəxəssis işi, hansı xəstənin əməliyyatı ala bilərəm, hansını ala bilmərəm. Bu insanı gələcəkdə hansı fəsad gözləyir? Çünki biz eqzimir əməliyyatlarını aldığımız pasiyentlər gənc pasiyentlərdir, sağlam insanlardır. Biz onları eynəkdən azad edərək daha sağlam, daha gözəl həyata göndərməliyik. Eqzimir əməliyyatından sonra bir gənc insan fəsad yaşamamalıdır, əsla. Burada onu vurgulamaq istəyirəm ki, texniki olaraq bu əməliyyat asandır. Bəzən baxıram sosial şəbəkədə, televiziyada elə insanlar eqzimir haqqında danışır ki, məni əlim üzümdə qalır bu şəkildə. Halbuki Amerikada və Avropada bu əməliyyatları icad edən şirkətlər və bu cihazları satan şirkətlər sertifikatlar verir və eqzimir əməliyyatı haqqında rəy fikir bildirmə haqqına sahib güvənilir həkimlərdir, deyir. Güvənilir həkim ildə 500 eqzimir əməliyyatı edən həkimdir ki, onun təcrübəsi var. Müqayisə üçün deyim ki, mən ildə 20-30 min əməliyyat edirəm. Yəni, eqzimir əməliyyatlarını deyin ki, ölkəmizdə, dünyada mənim qədər çox edən, Yaponiyada çox az bir mərkəzlər var. Ona görə söz sahibiyəm. Bəzən mən əməliyyat olmaz, etsəm yaxşı olmaz dediyim xəstə başqa bir yerdə mərkəzdə əməliyyat olur və daha sonra sosial şəbəkədə belə bir böyük bir məktublar görürük ki, həkim bacarmadı, etmədi, mən getdim filan yerdə əməliyyat oldum. Onun 3 il sonra mənə çox maraqlı taleyi, 5 il sonra. Onlar 3 il, 5 il sonra ağlayaraq bizə geri dönürlər. Bugün üçün bu təvazökarlıqdan da kənar olsa bildirəcəm ki, mənim çalışdığım mərkəzdə dünyanın ən son avadanlığıdır. Dünyada var olan, bizdə var olmayan refraktiv cərrahi avadanlığı yoxdur. Və nəzərə alsaq ki, təcrübə də uzun illərə dayanan və xəstə sayəsində baxsa, burada söz haqqı özümü hesab edirəm. Pentagramlara geri qayıdaq, bax burada sizin üçün gətirmişəm. Yəni, bunu oxumağı bacarmalıdır ilk növbədə həkim. Bəli, misal üçün, mən əməliyyatımı icra edirəm 2-3 dəqiqə ərzində. Lazerin uyğulanma sürəsi 3-4-20 saniyədir, misal üçün. Toplam 2 gözün əməliyyatı 4-5 dəqiqə vaxt alır. Amma xəstənin əməliyyata hazırlığı 1-2 saat vaxt alır. Xəstənin ön segmentini, göz təzyiqini, qırılcılıq gücünü, damcılı və damcısız, tor qişasını, hər tərəfi müayinə edirik. Misal üçün, pentagram ölçüsü özü 10 dəqiqə vaxt alır. Bu pentagram ölçüsü buynuz qışağıda, bax, 3 dənə ölçü götürür. Bunu aparatını həyata keçirir? Aparat ölçür, bəli, gözü 50 min nöqtədən ölçür. Bax, önünüzdə 3 dənə xəritə var və 3 dənə müxtəlif xəstədir. Bu 3 dənə, 3 bacı gəldi bizim müayinəyə, misal üçün. Bunu əməliyyat etmək olar. Bunu bəzisi edər, Mehriban xanım bəlkə edər, amma cahid etməyəcək bunu əməliyyat. Bu asan əməliyyat, pış-pış bir şey edirsən, bitir, amma elə də deyil. Bu xəstəni əməliyyat etmək olmaz. Bax, 3 müxtəlif xəritə var qarşımızda. Bu xəstənin bütün xəritə parametrləri normaldır. Öndiklik xəritəsi, arxa xəritəsi, paşimetrik, bütün parametrləri uyğundur. Bu xəstədə temporal kayma dediyimiz bir şey var. Bunun yaşına, nömrəsinə, sosial statusuna, peşəsinə baxmaq lazımdır. Bu deyil.
Amma bu da deyil, ortada bir xəstədir, şübhəli xəstədir. Mən bu kimi şübhəli xəstələri əməliyyata almağa sevmirəm. Çünkü dediyim kimi, bu əməliyyata tam sağlam insan almalıyam, daha sağlam valideynlərinə geri verməliyəm. Bu xəstədə isə buynuz qışarda keratektaziya, keratokonus xəstəliyi var. Əks göstərişdir, biz əməliyyatı etsək, dəhəstə kör olar. Yəni, bu pentagram çəkimlərini biz əməliyyat öncəsi dəyərləndiririk. Hansı xəstəyə əməliyyatı etmək olar, hansını etmək olmaz. Nömrələrin tamamı silinərmi, silinməzmi? Qalıq nömrəsi qalarmı, qalmazmı? Qalıq nömrə rezidual nömrələr bəzən məqbuldur. Misal üçün, insan sizin yanınıza gəlib, mənfi nömrəsi 10-dur, 10.5, 11-dir. Misal üçün, biz silə bilirik 9. Geridə qalır mənfi 2, bu məqbuldur. Xəstə mənfi 2 qalığından çox xoşbaxt olar. Və yaxud xəstə yanımıza gəlib mənfi 6-dır, biz silə bilirik mənfi 3, bu məqbul deyil. Çünki xəstənin yarı nömrəsini silir, yarı nömrəsini silmirik. Burada çox-çox incə həssas məqamlar var. Bax, eksimir deyib keçməyəcəyiz. Ona görə deyirəm ki, elə mərkəzdə, elə həkimlər, elə isimlər eşidirik ki, adlar eşidirik ki, insan dəhşətə gəlir. Eksimir əməliyyatı texniki olaraq asan da olsa da hər tərəfli baxılmalıdır. Çünki bu insanın gələcəyi öndədir. 20-li yaşlarda bir insana əməliyyat edirsiniz və bu insanın bütün həyatı ileridədir. Rezidual nömrə hesaba qatılmalıdır. Buynuz qışa qalınlığı hesaba qatılmalıdır. Xəstənin peşəsi nəzərə alınmalıdır. Misal üçün, bir insan elementar, kosmetologdur, kirpik qaynağı edir. Bundan rastlaşırıq günümüzdə. Və yaxud da manikür ustasıdır. Bizim yanımıza bu insanlar gəlir. Bunların əməliyyat sonrası yaxın məsafəsi çox bozulacaq. Bu insana bəlkə heç maraqlı deyil ki, o uzağı görür, görmür. Bu insan, misal üçün, 8 saat öndə işləyir. Bu əməliyyatdan sonra bu öndən görməsi, qavraması pozula bilər. Bunun yaşı önəmlidir. 30-lu yaşları keçib 40-a yaxınlaşıbsa, gözündə mənfi 2 varsa, nə olsun pentagramlar uyğundur, bütün parametrlər uyğun gəlir. Xəstənin gələcək 10 il içində yaşayacağı sıxıntıları nəzərə almaq lazım. Yəni, bu çox şahəlidir. Mənim statistikama desək, bugün ölkəmizdə elə bir eksimirlərə dair statistika yoxdur. Varsa da mən bundan bir xəbərəm. Mən öz statistikamı deyim, illər ərzində 10 illik statistikamı bildirim ki, mənə müraciət edən 10 insanın texniki parametrlərə baxdığımızda 30% əməliyyata uyğun deyil. Buynuz qışası uyğun deyil, nömrəsi çoxdur. Yəni, eksimir əməliyyatına uyğun deyil. Geri qalan 70%-ində haradasa bir 20% sosial deməli, parametrlərdən uyğun gəlmir. Yəni, mənə müayinəyə gələn 10 xəstənin ancaq 5-ini eksimir əməliyyatına uyğun xəstə kimi görürük. Yəni, bunlar sosial faktorlar və anatomik faktorlardır. Anatomik faktorlara deyinsək, misal üçün, xəstə bizim yanımıza gəldi, bayaqki misalı çəkdim. Mənfi 9 nömrəsi var, biz silə bilirik mənfi 4-ünü. Geri qalan 5-i nə edəcək? Deməli, bu nömrəni silmək uyğun deyil. Bu xəstələr üçün nə edək? Bu xəstələr üçün də yeni əməliyyat üsulları var. Bunun adı FAKIK yoldur. FAKIK yol və yaxud ICL linza əməliyyatları. Yox, doktor, ətraflı danışacaq FAKIK yoldan. Hələ ki, mən nəyi bilmək istəyirəm? Yəni, insanlar onu bilmək istəyir. Hansı yaşda ola bilər eksimir lazer? Yəni, bu haqda istəyirəm ki, məlumat verək. Bu geniş bir parametrdir. Orta dəyəri desək, bəli, ortalama yaş 18-19 yaş və 40 yaşa qədər. Amma nadirən pediatrik xəstələrə də edirik. Tənbəlliyindən qurtulmaq üçün. Əlbəttə, bu çalışmalar çox daha dardır və daha az miqdardadır, amma eksimir əməliyyatlar üçün standart qəbul görülmüş yaş 18-40 yaş aralığıdır. Bəs biz 40 yaşdan sonra eksimir etmirik mi? Edirik. Bunun da müəyyən göstərişləri var və xəstələrlə bunu müzakirə edirik. Ümumi qəbul görülmüş yaş 18-40 yaş, 40 yaş arasıdır. Və bir dəfə sizə bir dəfə etdiniz əməliyyat, tutaq ki, mənfi 6 idi, indi mənfi 2-dir. Sonra bir də etmək olarmı həmin əməliyyatı? Burada da statistika çox önəmlidir. Mənfi nömrələrin geri qayıtma ehtimalı 200-300 min insanda birdir və statistika göstərir ki, sildiyimiz nömrələrin 20% qədər geri gələ bilər. Yəni, siz 300 min insan əməliyyat edəcəksiniz, onlardan bir nəfərin nömrəsi geri qayıdacaq və geri qayıdan nömrə toplam silinən dəyərin 20%-dir. Misal, mən əməliyyat edirəm ildə 20-30 min, 10 il əməliyyat etməliyəm. 10 ildən sonra bir dənə xəstəmdə mənfi 5 silmişəmsə, geri qayıdacaq mənfi 1.
mənfi 5-i silinmiş və mənfi 1-i qayıdan xəstə heç o mənfi 1-in qayıtmasından bir xəbər olacaq. Çünki o qalıq nömrə, geri qayıdan nömrəni yavaş-yavaş geri qayıdacaq və müqayisədə 5 ilə 1-i etsə, nə qədər uçurun fərqi var, xəstə tamamən razı qalacaq bu əməliyyatdan. Mənim praktikamda təkrarı əməliyyat aldığım xəstələrin 95%-i mənim mərkəzimdə deyil, digər mərkəzlərdə uyğunsuz planlama, uyğunsuz alətlər, tam saz olmayan alətlərlə refraktiv cərrahiyyə keçirmiş insanlardır. Və yaxud da köhnə üsullarla, bundan 10 il qabaq əməliyyat olmuş insanlardır. Yeri qalan nömrə, silinməyən nömrə nasaz cihazlarda olur. Baxın, hər eqzimir əməliyyatının cihazının ömrü ən çox 5-10 ildir. Mən 5 il keçdikdən sonra cihazı dəyişirəm. Onun üçün çalışdığım mərkəzlərlə də, rəhbərliklə də anlaşmam, sözləşməm bu şəkildədir. Çünki bu alətlər istər-istəməz yenilənməlidir. İstər-istəməz o ya da bu problemlərlə qarşılaşırsınız. Bunların da hər əməliyyatın əməliyyata girmədən qabaq testləri var. Siz bu testləri etməsəz, cihaz işə salınmır. Və sertifikasiyası var. Şirkət sizə bu sertifikasiyanı vermir. Yəni, qalıq nömrələri mən edirəm, təkrarı əməliyyatlar, amma dediyim ki, bunların 90%-dən çoxu digər mərkəzlərdəndir. Şəxsən özümün təkrarı əməliyyatı aldığım 3-4 xəstəm var. Bunlardan birisi dənizçi idi, çox mürəkkəb iş qrafiki ilə yaşayırdı. Hətta bir ildən çox dənizdə qalmışdı səyahətdə. Belə bir xəstəm var idi. Sonra bir xəstəm daha vardı, boy uzaması davam edirdi. Yəni, çox nadir, boyu hələ də uzanırdı. Demək ki, mənfi nömrəsi də artmışdı. Amma deyərdim ki, onları mən bilə zorla əməliyyat aldım, gəl silim, burdan başqa yerdə müayinə olarsan, sənin qalıq nömrən qalıb deyilməsin. Yəni, burada müqayisə üçün onu bildirim ki, bir xanım, üzr istəyirəm müqayisə üçün, köbutluq kimi anlamayın, lazer epilyasiyasında dəfələrcə gedir, bir ömür boyu 100 dəfə gedir. Bu əməliyyatın lazer epilyasiyasından bir fərqi yoxdur, bir prosedurdur. Gözü kəsmirik, tikmirik. Ömrünüzdə bir dəfə olursunuz. Bəlkə 300 min insandan bir ikinci dəfə təkrarlama ehtimalı var. Bu fəsad deyil və fəsad sayılsa belə çox az bir faizdir. Hələlik reklamlara ayrılırıq. Çox maraqlı söhbətimiz var. Bizimlə qalın, davam edəcəyik. Və sizə özəl Ankara Koru xəstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyaya təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koru Ankara xəstəxanaları radiasiya onkologiyası, sümük iliyi transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji, uroonkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji altyapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Xəstəxana ilə əlaqə saxlamaq üçün və orada müalicə olunmaq istəyiniz varsa 050 579 71 75 nömrəli telefona zəng edə bilərsiniz. Həmçinin 649 34 37 nömrəsi ilə də Ankara özəl koru xəstəxanaları ilə əlaqə saxlaya bilərsiniz. Ankara koru xəstəxanaları həyatınızı gözəlləşdirir. Çox yaşa proqramına baxırsınız. Bugünkü qonağımız uzman cərrah oftalmoloq Cahid Şahbazovdur və ildə 20 mindən artıq etdiyi eqzimer lazer əməliyyatı haqqında danışır. Bu göstərici doktor da dediyinə görə və belə deyək təcrübəyə görə bütün dünyada yəni bir Yaponlarda dediniz var belə bir göstərici, sizdə var. İndi bəlkə 1-2 sayılı sayda oftalmoloqda bu qədər əməliyyat sayı ola bilər məhz eqzimer lazer. Və eqzimer lazer əməliyyatı nə cür aparılır? Xəstənin hazırlığı və əməliyyat prosesindən özü haqda istərdim məlumat verəsiniz. Əməliyyat yerli topikal keytmə deyil, yəni damcı üsulu ilə bir damcı tökür və gözünün ağrı hissiyyatı aradan qalxır. Bu əməliyyat zamanı heç bir ağrı yoxdur. Xəstəyə narkoz, ümumi keytmə verilmir, çünki oyaq olmalıdır. Əməliyyat işləmi çox qısadır. Xəstənin əməliyyat zamanı əlini, üzünü, sifətini bağlamırıq, örtmürük. Əlbəttə, steril şəraitdə olur, lakin xəstəyə heç bir şəkildə üzünü bağlamırıq. Əməliyyat otağına daxil olur. Əməliyyat otağında sadəcə üşüyə bilər, çünki bu lazerlar 18-20 dərəcədə işləyir. Əməliyyat otağı yay, qış eyni hissidə olmalıdır. Xəstələr üşüyür əməliyyat zamanı, yoxsa ağrı hiss etmir. Uzanırlar, əməliyyatın başlığı var, lazerin başlığı var. Bu lazer başlığının üstündə 4 işıq var, o tam ortasına baxırlar. Xüsusi alətlərlə biz göz qapağını aralayırıq, buynuz qışağının üstündən bir qapaq qaldırırıq.
Bu qapaq qaldırma üçün müxtəlif üsullar var. Femtosaniya lazer üsulundan var və yaxud avtomatik keratom üsuluyla. Ən nəhayətində buynuz qıçağının üçüncü qatından bir qapaq qaldırırıq. Qaldırdıq, kənara çevirdik. Daha sonra buynuz qıçağının geri qalan qatlarının üzərinə eksimer lazerindən bir buxarlaşdırma prosesi icra edirik. Bu proses də nömrədən asılı olaraq 3-4 saniyədən 20-25 saniyəyə qədər uzanır. Xəstə bu zaman heç bir ağrı hiss etmir, səs gəlir. Cihazın özünə xas bir səsi var. Tık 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 bu şəkildə bir tikiş makinasından çıxan bir səsə bənzər bir səs var və spesifik bir qoxu var. Lazer epilyasiyası zamanı hiss edilən bir qoxu kimi bir qoxu gəlir. Amma ağrı yoxdur. Ağrı eşiyi, ağrı qavramı insandan insana dəyişir. Qorxu, gərginlik, isti, soyuq, sancıma kimi hisslər ola bilər. Yoxsa ki, eksimer əməliyyat tamamilə ağrısızdır. Xəstələr qorxsa, çəkinsə də, əməliyyat çox qısa çəkdiyi üçün gülər üzündən qalxır. Sevinərək gedir. Çünki nəticəni həmən hiss edir. Buynuz qıçağını qaldırdıq, 3-4 saniyə buxarlaşdırdıq, bağladıq, üstündən sıvazladıq və üzərinə qoruyucu bir kontakt linza yerləşdiririk ki, xəstə istər-istəməz gözünün zədələnməsini, qaldırdığımız korneya flevrinə bir ziyan dəyməsin deyə üzərinə kontakt linza qoyuruq. Kimi həkim bunu səhərsi gün çıxartır, mən elə oradaca bir yarım saat, bir saat xəstə gözlədikdən sonra çıxartıram və xəstəni tamamilə rahat evə göndərirəm. Lazer otağından gözü açıq və görərək gedir. Biraz məni gözləyir, bir yarım saatə qədər mən xəstələri gözlədirəm. Əməliyyat sonrası yarım saat sonraki müayinələrini edirəm və xəstə artıq görərək, hər bir yeri seçərək evinə gedir. Sözsüz ki, bu görmə nəhayi görmə deyil, bir miqdar bulanıqlıq, işıqdan qorxma, toranlıq olur. Evə gedib həmən gün yatıb istirahat etməlidir. Televizora, telefona baxmaq tövsiyə deyil. Göz mümkün qədər bağlı qalmalıdır. Bizim gözümüzün öz seliyi, içindəki suyu, böyümə faktorlarının, antibiotiklarının ən yaxşı dərmandır. Biz gözümüzü bağlı saxladığımız müddətcə buynuz qıçağının regenerasiyası daha tez baş verir. Səhərsi gün normal həyata daha tez qayıda bilirik. Onun üçün mən bu əməliyyatları digər həkimlərdən bəlkə mənim uğurum, ya da mənim müvəffəqiyyətim ondan ibarətdir ki, misal üçün, bir çox mərkəzdə, dünyada mənim kimi edirlər. Amma ölkəmizdə və dünyanın digər tərəflərində standart bir şəkildə həkimə uyğun saat edirlər. İstənilən günün saatında, 10-da, 8-də, 12-də gün orta. Mən əməliyyatları gün batandan sonra edirəm. Buradan da xəstələrə və bəlkə də bizi izləyən həkimlərə də duyurulur. Niyə? Çünki bu əməliyyatdan sonra işıqlar, gür işıq insanı çox rahatsız edir, hətta ağrıya səbəb olur, qıcıqlanmaya səbəb olur. Axşam saatı nə olur? Gür işıq yoxdur, əməliyyat otağından çıxır, hər tərəf qaranlıq. Evinə gedir, çox gözəl bir şəkildə yatıb istirahat edir. Oyandığında sanki əməliyyat olmamış kimi göz tərtəmiz, ağ, 100% görmə. Əməliyyatı gündüz saatlarda etsə yuxu yox, nə edəcək, istər-istəməz telefona baxacaq, yemək üçün gözünü açacaq. Gəzişəcək, televizora baxacaq, bu göz zıqlanacaq, qızaracaq, sulanacaq, işıqdan qorxacaq. Hər nə qədər pərdələri bağlayıb otağa qaranlıq etsək də, kənardan sızan işıq bilə sizi rahatsız edəcək. Bunu axşam etdiyində səhər oyanırsan və möcüzə baş verib. Sanki əməliyyat olmamısan, normal həyatına qayıdırsan, telefona baxırsan, avtomobil idarə edirsən, dərsləri oxuyursan, idman edirsən, heç bir şey olmamış kimi. Çox maraqlı bir yanaşmadır. Əslində, həqiqətən, bütün əməliyyatları nəyə görsə çox səhər erkən saatlara salırlar. Fərq yoxdur əməliyyatı, elə hamısı səhər olunur. Onun da nüansları var. Misal üçün, mən uşaqların çəpli əməliyyatlarını səhər saat 6-ya salıram. Mən səhər 6-da gəlməyim üçün, mənim ekibim oraya səhər 4-də gəlir. Saat 6-da əməliyyatı almaq üçün mən oraya 6-ın yarısında gəlirəm. Niyə? Uşaq oyanmasın, ac qalmasın, susamasın. Hər şeyi xəstəyə görə düşünmək lazımdır. Mən uşağa çəpli əməliyyatını günorta 12-yə mənə rahatdır deyə verə bilmərəm. Uşaq neçədə oyanır? Mənim iki evladım var. Uşaqlar 8-də oyanır. 8-də oyanan uşaq ən az 5 saat ac qalmalıdır. 8-də oyanan uşağa mən bir stakan su versəm, bunun əməliyyatını ən tez 1-də almalıyam. 8-də su versəm, bu 12-də, 11-də acıyacaq. Saat 10-da ikinci stakan su içəcək, uşaq ağlayacaq, işgəncə çəkəcək. 6-da alma, uşaq heç yuxuda olur, heç bilmir ki, nə baş verib. Anası alır qucağına gətirir. Bəlkə də yuxuda damar yolunu açırıq, uşaq oyandığında artıq əməliyyat bitmiş olur. Nə susanmış, nə acımış olur. Yəni, bunları təcrübə göstərir. Misal üçün, mən həftəyə 20, 22, 25 çəpli əməliyyat edirəm. Bu 1-2 deyil. Mən hər xəstəni düşünməliyəm. O bir ananın şikayəti yox, bu 20 ananın şikayətidir.
Onun için bunları nəzərə alaraq, mən çəpil əməliyyatının ilkini ən gec 7-də alıram və artıq saat 10-a doğru mən saatda 4 çəpli eləyirəm və artıq 10-12 xəstəni artıq bitirmiş oluram. Geri qalanlar yetişkin xəstədir, onların artıq əməliyyat saati uzadıqca yetişkin insanın əməliyyatını misal üçün 12-yə sala bilir. Niyə? Bu xəstə 9-da oyanacaq, 3 saat ac qala bilər, bir şey olmaz, biz oruç tuturuq, saatlərlə ac qalırıq. Amma uşağa bunu izah etmək olmur. Katarakt xəstələrində vaxt almalıyıq, mütləq günorta saatlarında. Səhər almaq o qədər də doğru deyil. Niyə? Bu səhər oyanacaq, bunun şəkər təzyiq dərmanı var, bunun səhər yeməyi var, bunun qəbizliyi varsa qəbizlik dərmanı var, içdiyi bir ovuc dərmanı var. Bu dursun, səhər yeməyini yesin, çayını içsin, dərmanlarını içsin, dərmanlar bir həzm olunsun, qidası həzm olunsun. Günortaya doğru sən bunu başda almağa əməliyyatını. Yəni, hər şeyin bir taktikası var. Çox əməliyyat etmək, çox xəstə yönətmək o yönətimi də gerisində gətirir. Təkcə bu əməliyyatı icra etməklə iş bitmir. Bunu öyrəndik, bunu öyrəndik, bunu öyrəndik. Geri qalan qismləri də artıq sosial faktorlar da nəzərə almalısınız ki, onlar necə baş verəcək. Çox maraqlı bir yanaşmadır. Həqiqətən də xəstəni düşünərək həkimin əməliyyata yanaşması çox vacib bir şeydir. Əlbəttə. Sizin izahınızdan sonra daha yaxşı bunu anladım. Və deyəcəksiniz, bu elə bədniyyətdir, amma yenə də soruşacağım. Bu əməliyyatın fəsadları var mı? Əlbəttə ki, var. Hər əməliyyatın fəsadı var. Bu əməliyyatlar üçün fəsad yaşama ehtimalı 200-300 min insandan birdir. Flap qaldırdı. Aldı ki, buynuz qışağını aldı, qapaq qaldırdı. Hə, çox qəşəng qaldırdı. Bəs qalxmasa nə olacaq? Yarımçıq qalxsa, qalxmaya da bilər, onu yəni natamam flap deyirik. Flap gəldi, dayandı, qalxmadı. Daha sonra nə edəcəksən? Onun da yönətimi var. Qaldırdın, qapaq qalxmadı, qapaq əlində qaldı. Free flap deyirik, onu nə edəcəksən? Yönətəcəksən. Asimetrik flap var, flap tam mərkəzdən yox, kənardan açıldı. Onu da yönətməlisən. Mənfi nömrələri sildin, rezidual qalıq nömrə qaldı. Bu, sənin cihazının nasaz olmasına da bağlı ola bilər. Buynuz qışağının içindəki aşırı su miqdarına da bağlı ola bilər. Biz buynuz qışa stromasını yox, su buxarlaşdırmış ola bilərik. Əməliyyat zamanı biz vakum uyğuluyuruq. Əgər sən əməliyyat öncəsi tor qışağını doğru müayənə etməmisənsə, orada yırtıqlar var, gözündən qaçıb və vaxtında onları argon lazım etməmisənsə, xəstəyə vakum uyğuladığın zaman o yırtıqlar genişləyə bilər və tor qışa qopmasına gətirib çıxarda bilər. Və yaxud xəstənin quru göz sindromu var. Sən bunu vaxtında Shirmer testi etmədin, quru göz xəstəliyini aşkarlamadın, revmatizmal xəstəliklərini sorğulamadın, əməliyyat sonrası xəstə quru gözdən əziyyət çəkib, əməliyyatın verdiyi komfortu yaşamayacaq. Hər əməliyyatın özünə xas fəsadları var. Mən hər həftə 100-dən çox, 120, 130, 115, 100-ün üzərində əməliyyat edirəm. Mən belə bu qədər təcrübəmə baxmayaraq, hər həftə 1-2 fəsad yaşayıram əməliyyat sırasında. Və o fəsadların kontrolu, yönətimi önəmlidir. Onları yönətirəm, nə xəstənin ruhu duyur, heç çalışanlarımın bilə ruhu duymur. Əməliyyat zamanı o fəsadı görüb, ön görmək lazımdır. Əməliyyata girməzdən əvvəl biz ön görürük. Misal üçün, bəzi əməliyyatlar fəsadlıdır. Biz bunu ön görürük. Mənim katarakt əməliyyatım misal üçün sürür 4-5 dəqiqə. Amma bəzən xəstəyə yarım saat vaxt ayırıq. Çünki yazırıq fəsadlı xəstə. Onun avadanlığı başqa, alətləri başqa. Biz artıq hər şeyə hazırıq. Bu əməliyyat bu şəkildə getməyəcək düz. Bu dolanbaşlı gedəcək. O dolanbacı da hazır olmalısan. Bəs ona görə mən söhbətimizin başında vurğuladım ki, fəsadın nə olduğunu bilməyən insanlar əməliyyatı alır. Fəsadın nə olduğunu bilməyən insan onu necə yönətə bilər? Eqzimir əməliyyatlarında da, bütün əməliyyatlarda olduğu kimi fəsadlar var. Bunlar daha çox flebə bağlı fəsadlardır. Flebə bağlı fəsadlar olmasın deyə bizim əlimizdə lazer texnologiyaları var. Hansı xəstəyə keratomla edək, hansı xəstəyə femto lazer cihazından edək. Onun üçün mərkəzin içində bir cihaz yox, 2-3 cihaz olmalıdır ki, sən xəstəyə görə yönətimi edə biləsən. Hansı xəstələrə biz başından alırıq, misal üçün bu xəstəni keratomla etməliyəm. Niyə? Çünki femto lazerdən bu qapağı qaldırsam, daha uzun çəkəcək. Bu xəstənin tor qışası incədir, uzun olmasın, qoy tez bitsin, vakum tez olsun. Bir digər xəstənin buynuz qışası çox dikdir. Keratomla etsəm free flap olacaq, yəni sərbəst flap, qopacaq. Onu mən femto lazerdən edim ki, qopmasın. Yəni bunları mütəşəkkil bir xəstəxanada təcrübəli həkim fəsadların 99%-ını ön görür. Buna görə xəstə ilə danışır və özünü ona hazırlayır.
1% fəsadlar gözlənilməzdir. Hər əməliyyatda ola bilər. Bu artıq həkimin improvizasiyasına və təcrübəsinə dayanır. Niyə görə dünyada stres yönetimi ən güclü iki peşə var? Bir çox peşələrdə var, hərbiçilərdə var və s. Amma stres yönetimi elmi olaraq sübut olunub ki, pilotlarda və həkim cərrahlarda var. Yəni, qeyri-müəyyən, standart olmayan şəraitdə çözüm tapmaq. Çünki bizim əməliyyatlarımız saniyələr çəkir. Fəsadın yönetimi də saniyələr çəkir. Lazımı hərəkəti bu saniyədə etməsən, 10 saniyə sonra etsən işə yaramayacaq. Aparatlar haqqında da dediniz, ümumiyyətlə fərqi var mı bu əməliyyat aparılan aparatlar arasında? Yəni bir aparat kifayət edirmi, yoxsa mütləq siz dediniz kimi bir neçə aparat olmalıdır? Əgər siz bizim kimi çox yoğun işləyən bir mərkəzsizsə, misal üçün biz həftəyə dediyim kimi elə olur ki, 40 əməliyyat edirik, bu 2 göz, 80 göz deməkdir. Elə olur ki, 100 xəstə əməliyyat edirik, bu 200 göz deməkdir. Sözsüz ki, sizin bir cihazla işləmə şansınız yoxdur. 2 ya da 3 varsa 3 cihazınız olmalıdır. Bəzən astigmatları silən cihazlar fərqlidir, mənfi nömrələri silən cihazlar fərqlidir. Bu artıq üst düzey. Bizim kimi hər donanımı olan xəstəxanalara has bir şeydir. Bu dünyada çox nadir görülən bir şeydir. Cihazların modelləri, icad olunma illəri, bunlar da çox önəmlidir. Hər xəstəyə fərqli cihazlar istifadə etmə lüksünüz varsa, fəsadı da ən aza endirmə üstünlüyünüz var. Əlbəttə, cihazların da çox fərqi var. Amma hər şeydən öncə, cihazları da bir kənara bıraxdım, hər şeydən öncə cərrahi təcrübə, əllərdir. Bunlar hər şeydən öndə gəlir. Bir şey aydınlaşdırım, hər iki gözdə eyni vaxtda mı aparılır bu əməliyyat? Bəli, eksimer əməliyyatları katarakt əməliyyatından fərqli olaraq iki göz eyni gündə icra ola bilir. Daha bir sual verəcəm sizə. Müəyyən yaşa qədər, düzdür qeyd etdiniz ki, 40 yaşa dək aparılsa daha uyğundur. Ancaq mənfi göz müəyyən yaşdan sonra gəlib olur müsbət göz. Bu artıq mənfi göz bunu narahat etməyibsə, müsbət gözdə belə bir əməliyyat həyata keçirə bilərmi? Mənfi nömrə heç vaxt müsbətə dönüşmür. Bax, bu xalq arasında bilinən yanlış bir mövzudur. Və mən əminəm ki, siz bunu qəsdən vurğuladınız ki, mən buna fikir yönətim, yəni sizin izləyicilərinizə bu məlumatı açım. İnsanlar düşünür ki, mənim gözümdə mənfi nömrə varsa, mən bu əməliyyatı olmayayım. 40 yaşından sonra bu müsbətə dönəcək. Əsla, mənfi üçünüz varsa, siz ömür boyu uzağı zəif görəcəksiniz. Siz 40 yaşından sonra, 45 yaşında mənfi 3 eynəyinizlə yaxını oxuya bilməyəcəksiniz. Bunu çıxarıb, çox yaxından oxuma məcburiyyəti duyacaqsınız. Mənfi müsbətə dönüşməyəcək. Sizin gözünüzdə mənfi 1 varsa, siz nə uzaqda, nə yaxında 45 yaşa kimi eynəyə taxmasanız da olur. Amma 50 yaşında sizin mənfi 1-iniz varsa, mütləq müsbət 1 eynəyə taxıb oxuyacaqsınız. Mənfi heç vaxt müsbətə dönüşmür. Sadəcə olaraq 40 yaşından sonra hər kəsin gözündə müsbət nömrə ehtiyacı yaranır. Bunun da adı prezbiopiya, yaşlılıq gözüdür. Sizin gözünüzdə uzağa mənfi 5-dirsə, 50 yaşında siz uzağa mənfi 5, yaxına mənfi 3 eynəyə taxacaqsınız. Kompüterin qarşısında mənfi 5-lə heç nə görməyəcəksiniz. Gedə başqa mənfi 3 eynəyiniz olsun, ya da mənfi 2 eynəyiniz olsun. Mənfi müsbətə heç vaxt dönüşmür. Sizin sualınıza cavab olaraq, 40 yaşından sonra müsbətə dönüşən xəstələrə bunu icad etmək olarmı? Cavabım xeyirdir. Ümumiyyətlə, müsbət gözlərə eksimer əməliyyatı etməyi sevmirəm. Çox nadir hallarda edirəm, istisna hallarda və xəstələrlə hər tərəfli bunu müzakirə edirəm. Hər nə qədər də bunun PR-ı, nə deyirsiniz, reklamı olunsa da, eksimer müsbət nömrələrə və s. Özünü sevən, xəstəsini sevən, təcrübəli cərrah müsbət nömrə eksimer əməliyyatı etməkdən hər zaman çəkinər və xəstəyə bunu etməmək üçün doğru məlumatı çatdırar. Nədir o doğru məlumat? Niyə etmək olmaz? Çünki əminəm ki, belə çox insan var ki, hansı ki, müəyyən yaşdan sonra, özdə indi 40 yaşda o qədər də çox yaş deyil, yəni istəyər ki, eynəkdən azad olsun və əməliyyata yönlənə bilər, gedə bilər hansı bir həkimin yanına və o sizin kimi bunu etmirəm deməz və edər. Niyə görə etməməlidir? 40 yaşından sonra tamamən fərqli bir xəstəlikdir, prezbiopi. 40 yaşından əvvəlki müsbətlər tamamən başqadır. 40 yaşından sonra ümumiyyətlə etmək olmaz. Orada başqa şeylərdir, başqa üsullarımız var. 40 yaşına qədər uşaqlarda, yetişkinlərdə də müsbət nömrəni niyə silmirik? Çünki onun geri qayıtma ehtimalı daha çoxdur.
heys kimi fəsadların yaranma ehtimalı daha çoxdur və xəstənin məmnuniyyəti daha azdır. Yəni bu xəstədən wow, mən əməliyyatdan qabaq kör idim, əməliyyatdan sonra hər tərəfi görürəm, effekti alınmır. Yəni əməliyyat gözlənilən nəticəni vermir. 40 yaşdan sonraki düzəltməni istəyirsiniz başqa bir bölümdə, başqa bir verilişdə danışaq. Çünki bu tamamən başqa dediyiniz ağıllı linza əməliyyatlarıdır. Bu eqzimir əməliyyatlarına daxil bir qrup işləm deyil. 40 yaşından sonra yaxın görmədən qurtulmaq üçün eynəkdən xüsusi əməliyyatlar var. Hər kəsə uyğun olmasa da var. Bu əməliyyatlar haqqında da danışarıq növbəti bölüm. Anons kimi qəbul edin bunu və sonda bir sualı verəcəm. Nəyə görə Dr. Cahil Şahbazov özü eynək taxır, amma insanları eynəkdən can qurtarma əməliyyatı edir, eksimer lazer kimi? Bəli, mənim buynuz qışam çox dikdir, astigmatım da müsbətdir. Bu əməliyyatlardan sonra astigmatlarda buynuz qışanın dikliyi 47-48-i keçməməlidir. Kitablar 49 yazır, amma mən 47-də artıq xəstəmə əməliyyat etmək istəmirəm. Mənim buynuz qışam əməliyyatdan sonra 50-lərə çıxacaq. Bu da keratektaziya, keratokonus, körülük deməkdir. Eyni zamanda mənim buynuz qışam nazikdir. Nömrələrim mənim qarışıq astigmatdır. Həm müsbət, həm mənfi nömrə var. Tamamının silinməsi üçün ortalama 580 mikrona yaxın buynuz qışam lazımdır. 500-ün üzəri. Məndə 476-dır. Mən tamamən inop xəstəyəm. Ümumiyyətlə, xəstələr 3 qrupa bölünür. Əməliyyat olan, şübhəli və inop, uyğun olmayan. Mən tamamən inop xəstəyəm. Və hesab edirəm ki, biz bugün eksimer lazer əməliyyatı haqda bilməmiz gərəkən hər şeyi uzman cərrah-oftalmoloq Cahil Şahbazovdan öyrəndik. Bu əməliyyata hazırlaşan insanlar, belə bir fikri olan insanlar mütləq müayinə olunmalıdır və olar olmazını həkim müəyyən etməlidir. İstəyirəm deməklə olmur, özünüzdən, gözünüzdən müxayət olun, çox yaşayın. Və sizə özəl Ankara Koru xəstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyada təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koru Ankara xəstəxanaları radiasiya, onkologiyası, sümüyiliyi, transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji Uro-onkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji, alt yapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Xəstəxana ilə əlaqə saxlamaq üçün və orada müalicə olunmaq istəyiniz varsa 050-579-71-75 nömrəli telefona zəng edə bilərsiniz. Həmçinin 649-34-37 nömrəsi ilə də Ankara özəl koru xəstəxanaları ilə əlaqə saxlaya bilərsiniz. Ankara Koru Xəstəxanaları həyatınızı gözəlləşdirir. Və indi Çox Yaşa proqramının Yaşıl Qida rubrikasında dietoloq-terapevt Fuad Məcidovu bir daha salamlayıram. Mən də sizləri salamlayıram. Doktor, insanlar çox böyük maraq göstərir. Ələxüsusda nəyə görə mən sizə deyim? Çünki biz əlimizin altında olan produktlardan, ərzaqlardan istifadə edirik və əsas məsələ budur. Çünki bir çox dietoloqlar cürbəcür məsləhətlər verirlər. Elə əcaib-əcaib belə məhsulların, ərzaqların adını çəkirlər. Hansın ki, normal insan gedib axtarmalıdır, tapmalıdır. Bazarında, marketində nə varsa, o ərzaqlardan istifadə edin. Bu günləri saçın tökülməməsi üçün, saçın qidalanması üçün gözəl bir bu günləri vitaminlərlə zəngin olan bir içki hazırlayacaq. Bu içki bu həm bağırsaqlara da təsir edir, bağırsaq detoksu kimi, həm də saçların da tökülməsinə də profilaktik olaraq. Hə, əgər saçınız tökülürsə, tamam, bunu içəcəm, düzələcək yox. Saç tökülürsə, mütləq doktora müraciət edin, terapevtə müraciət edin. Ay, nə bilim, getdim estesiyana, aynən gözəllik salonunda bu saça bunu edirlər, ay, bu işığı verirlər, bunlar hamısı boş söhbətlərdir. Mən sizə deyirəm, cəfəngiyyat damısı. Doktora gedəcəksin, doktor terapevtin kontrol altında, o səni yoxlayacaq. O sənin bütün hər şeyini yoxladıqdan sonra sənin diagnozu, səbəbini biləcək ondan sonra. Və yadınızda qalsın, bir dənə də sizə deyim, gün ərzində əgər 150 saçın tökülürsə, 150 ədəd saçın tökülürsə, don't panic,
Yani panikaya ihtiyaç yok. Ama 150'nin üstüne keçdisi, ha, o zaman doktorun kapısını vurabileceksin. Buyur, gel, senin saçının işine, icabına baksınlar. Ne hazırlayırıq, neden hazırlayırıq? Tamamdır, bugünleri alma sirkesi, alma şirəsi, limon, bal ve zencefil. Bu güzelce bir detoks içkisidir. Ümumiyyətlə bağırsaq detoksudur. Saçların da normal fəaliyyəti için, qidalanması için süper təsir göstərir. Getdik, limon. Gündə bir xörək qaşığı alma sirkəsi də için. Alma sirkəsindən istifadə edin. Saçlar için olmazsa olmazdır. Saçlarınızı parıldatacaq. Saçlarınızı o soğanaqları qidalandıracaq. Çox güzel bir effekt alacaqsınız. Ümumiyyətlə saçı yuyandan sonra deyirlər ki, bir litr suya... Bilmirəm, yadına çıxıb nə qədər sirkə qatıb yaxalamaq olar saçı, o zaman da parıltı verir. Bəli, bax bu hazırladığımız, bu alma sirkəsi əlavə edirsiniz, bir xörək qaşığı. İki dənə çay qaşığı əlavə edə, Mehriban. Bu da belə bir xörək qaşığı da bal. Mən ən çox doktor Fuadın hazırladığı şirələrin rəngini sevirəm. Alma, limon, zəncəfil, bal və alma sirkəsi və su əlavə etməkdə əslində çox düzgün etdik. Nəyə görə? Çünki mən zəncəfili biraz artıq eləmişdim, acılıq olmasa. Dadı dəyişməsi üçün. Həm də sirkə vardır tərkibində, yəni su ilə qarşısa daha yaxşıdır. Rahat olur ən üçün. Çox dadlıdır və bizim sizə təqdim etdiyimiz reseplərdən mütləq evdə əlinizin altında olan ərzaqlardan istifadə edərək istifadə edin, şirələr hazırlayın, salatlar hazırlayın, çox yaşayın. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir.